Sentyabrın 30-da Nəsimi rayon məhkəməsində Azərbaycan Xalq Cəbhəsi partiyasının fəal üzvü Dəyanət Babayevin məhkəməsi keçirilib. Dəyanət Babayevin vəkili Əsabəli Mustafayevin məhkəməyə 2 dəqiqə gecikməsini səbəb göstərərək məhkəmə təxirə salınıb. Təəssüf ki, məhkəmə təxirə salındı. Hərçənd ki, hakim bilirdi ki, mən yaxınlaşıram. İndi səhər-səhər hamı bilir ki, şəhərdən hər yerində tıxaclardır, maşınla gəlmək mümkün deyil. Yarım saatdır, mən 20 yanvarda tıxacda qalmışam, Sumqayıtda yox. Və bu barədə də dayanətdə demişdim, demişdim ki, ola bilsin ki, hakimə dinə 5 dəqiqə gecikirəm. Lakin mən bilmirəm, bu belə bir zərurət var idi bunu təxirə salmaq. Hakim qapıdan çıxanda mənə rastlaşdı, belə zaldan çıxanda. Yəni, bunu davam eləmək olardı, yarım saat təxirə salmaq olardı. Ehtiyac yox idi ki, bu qədər gec təxirə salınsın. İndi hakimin seçimidir, səlahiyyətidir. Bizə ancaq təəssüf eləmək gəlir, qalır və bir də ki, gələn dəfə gəlmək. Bugün hökm oxunacaqdır. Nəsimi rayon məhkəməsində hakim Xumar Mərdan olan sədidir. Yəni, gördüyünüz kimi, elə məhkəmə zalına girən kimi aydın idi ki, məhkəmə prosesi hansısa müstəvidə təxirə salır, yəqin ki, hansısa sifarişləri hələ tam yerinə yetirəmirlər. Hesab edirəm ki, bu məhkəmə prosesini təxirə sal, ayın 11-nə təxirə salmaqla seçkidən sonra planlaşdırırlar. Çox ümid elədim ki, artıq bundan sonra həqiqətən bunlar məni seçkidən sonra həbs etmək istəyir.